Milli Məclisin deputatı Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Allahşükür Paşazadənin qudası Hacı Qalib Salahzadə qalmaqalı müsahibə verib və bu müsahibə sosial şəbəkələrdə geniş müzakirə mövzusuna çevrilib. Belə ki, Qalib Salahzadə qeyd edib ki, Bakılılar Mehriban xanımı öz anası İlham Əliyev isə öz atası kimi görürlər. Stat. Mən tam əminliklə deyə bilərəm ki, Qarabağ problemini cənab prezident İlham Əliyev öz həll edəcək. Bu mənim qəti fikrimdir. Mehriban xanım isə İlham Əliyevin həyat yoldaşıdır, övladlarının anasıdır. Bu amilin özü belə cənab prezidentə bir güc verir. Mehriban xanım Bakı cəmaatı arasında böyük hörməti var. Mehriban xanımın bu hörməti təkcə vicdi prezident kimi deyil, həm də Azərbaycanın anası qadın olduğu üçündür. Mən tam səmimi deyirəm ki, Mehriban xanım Əliyeva evdar qadın olsaydı belə yenə də indiki hörmətini Bakılılardan görəcəkdi. Bakılılar Mehriban xanımı öz anası, İlham Əliyev isə öz atası kimi görürlər. Təkcə Bakı cəmaatı deyil, bütün Azərbaycan xalqı İlham Əliyev və Mehriban xanımı çox istəyir. Statın sonu.